o rayonun azad olunması çok büyük bir hərbi uğur idi, hərbi bir qələbə idi. Vətən müharibəsində torpaqları canı bahasına qoruyan oğullarımızı sizlərə tanıtmağa davam edirik. Kanal 13-ə keçdikləri döyüş yolundan danışan 1-ci və 2-ci Qarabağ qazilərimiz çox maraqlı məqamları bizimlə bölüşdülər. Daha ətraflı elə onların öz dilindən eşitək. Zülfüqar Vəli ağa Nəsiroğlu, 1-ci Qarabağ müharibəsində iştirak etmişəm. Müharibə qazisiyəm və oradan təxris olunanda da leytinant rütbəsinə təxris olunmuşam. Mən Hüseyin Əlisəl Rahimoğlu, Rəşvan Çayət kənd sakiniyəm. 2-ci Vətən müharibəsinin qazisiyəm. Özüm də hərbçiyəm, bizim rütbəsində hal-hazırda olduğumuzda hizmət edəcəm və müvəqqəti olaraq məcəlif olacaq. Əslində, bugünkü çox istərdik ki, biz həm də 1-ci Qarabağ müharibəsində baş verən hadisələri unutmayaq deyə, o müharibədə baş verən hadisələr haqqında öz fikirlərimizi deyə, keçdiyimiz o döyüş yolunda qısa da olsa danışaq inşallah ki, bəlkə 1-ci Qarabağ müharibəsində iştirak etmiş, zəhməti olmuş, qazi olmuş insanların, şəhid olmuş qardaşlarımızın da ruhu şad olar. Çünki o müharibədə xalqımız çox böyük qəhrəmanlıq tarixi var həmin 1-ci Qarabağ müharibəsi dövründə. 1-ci Qarabağ müharibəsi dövründə bizim ən azından Ağdərə rayonu əslində Dağlıq Qarabağ Muxtar Respublikasının ərazisinin yarısına bərabər olan bir ərazi idi və o rayonun azad olunması çox böyük bir hərbi uğur idi, hərbi bir qələbə idi. Nəzərə alaq ki, yeni yaranmış bir müstəqil dövlət üçün, Azərbaycan dövləti üçün, ordusu olmayan bir dövlət üçün belə bir böyük uğurlu hərbi əməliyyat aparmağın özü Azərbaycan tarixinə düşəsi bir əməliyyatdır və bu haqda bilməyimiz, sözü ki, gələcək nəsillərin də bilməsi çox vacib olar. Yəni, hazırlığım qeyd edildi kimi, 1-ci Qarabağ müharibəsi, hətta 2-ci Qarabağ müharibəsinin, yəni, bu qaziləri deyək, bu şəhidləri, yəni, unutulmağı deyək. Yəni, onların haqqı bir ömür boynumuzdadır. Yəni, onları bir ömür biz borcu, onların düşürmüş qanları sayəsində belə deyim. Yəni, biz bu torpaqlarımız hər az ötürəcəyik, əldə elədik. Və bunu gələcək nəsil ötürmək lazımdır, hətta və bunu bir dövlət xalq olaraq onu qoruyub saxlamaq lazımdır. Və o bizim borcumuz. Biz 1-ci Qarabağ müharibəsində bir döyüş epizodu haqqında istəyirəm danışam. O dövrün insanlarına yəqin tanışdır Ağdərə əməliyyatı və Tərtər cəmatı daha yaxşı bilir. Tərtərin 300 metrliyində təxminən Leninavan, Marquşavan adında bir kənd var. O kənd ermənilərin əlində idi. Ermənilər o kənddən Tərtəri tez-tez atışa tuturdular və Tərtər şəhərində yaşamaq demək olar ki, mümkünsüz idi. Və ilk dəfə biz o kəndə daxil olanda, ordu o kəndə daxil olanda, ermənilərdən o kənd alınanda o dövrdə bizlə olan əskərlər yaxşı bilir. Yəni o kənddən hətta toyuq cücə hələ küçələrdə idi, yəni ermənilər hər şeyi qoyub qaçdılar və bizim uğurlu əməliyyatlarımızın başlanğıcı məhz həmin Marquşavan kəndindən başlandı və Tərtərin birbaşa döyüş, iri çaplı silahlar demək xırda, çaplı silahlardan belə ataşıb tutması mümkün olan məsafadan erməniləri uzaqlaşdırdı. Bu, Azərbaycan ordusunun döyüşdə dönüş yaratmaq üçün ilk uğurlu əməliyyatı idi, belə desək, daha düzgün olar. Çünki ilk dəfə idi ki, bizim ən böyük şəhərlərdən biri olan Tərtər şəhəri birbaşa döyüşün altından çıxarılırdı və ermənilər Tərtərin 300 metrliyindən geri qaçmağa məcbur oldular həmin döyüşdə. İnşallah. 2-ci Vətən müharibəsində, hazır edildiyi kimi, 1-ci Vətən müharibəsində onların atdığı ilk adımları demək olar ki, yəni tam olaraq olmasa da 90%-in biri həmin adımları tamamlaya bildi, yəni bir günə min şükür. Və onu da bildirmək istəyirəm ki, bu 2-ci Vətən müharibəsində erməni faşistləri təxribatlardan çox məşğul oldular. Hətta bizim yəni, şəhərlərimizə, kəndlərimizə uzaq mənzilli raketlərindən zərbələr endirdilər. Bizim Gəncə şəhərimizə, Tərtərə, Bərdəyə və hətta xırdalama atdılar belə. Aynı onu, Noyabr ayının onu xırdalan gecə saat 3 radələrini atdılar. Yəni, istədilər xırdalan, hətta Bakıya da yəni, nəsə zərər yetirsinlər və bizim ordumuzun gücü sayəsində həmin raketlər elə bəzilər düzdü, düşdü, çox da zərər olması, yəni müəyyən qədər orada yəni, mülki şəhidlərimiz də oldu, yəni mülki əhalimizin zəralımız, yəni ziyan da gördü. Ancaq xırdalan atılan uzaq mənzilli raketlər, yəni mənzilə çatmamış məhsul edildi. Həmin Marquşavan kəndindən başlayan uğurlu yürüşümüz, hərbi yürüşümüz həm
sağ tərəfdən görən bu batalyonu, Gəncə batalyonu dəstəyi ilə sol tərəfdən Ağdam istiqamətində olan könüllülərin yardımı nəticəsində ermənilər bütün mövqelərini qoyub qaçmağa məcbur oldular. Və biz ilk dəfə idi görürdük ki, əslində ermənilərin yaratdığı mif boş şeymiş. Yəni erməni döyüşə bilmir. Ermənilərin döyüşmə qabiliyyəti yoxdur. Sadəcə onların əldə etdiyi uğurlar dinc əhali üzərində olub, onların əldə etdiyi bütün nailiyyətlər, yəni Xocalı kimi bir silahsız insanların üzərində keçirdikləri əməliyyat olub, Kərkicahanda keçirdikləri əməliyyat idi. Həmin günə qədər 92-ci il iyun ayından danışıram, biz əməliyyata o vaxt başlamışdıq. Və ermənilər silahsız insanların üzərində qələbə qazana-qazana gəlib həmin vaxta qədər çıxmışdılar. Əslində ermənilərin döyüşə bilmə qabiliyyəti yox idi, döyüş ruhu yox idi onlarda. Çünki onlar tarixin kimlərinsə qoltuqların dibinə sığınıb yaşamağa məcbur olmuş insanlar idi. Və biz o Marquşavan kəndindən keçib, yəni o döyüşlərdə iştirak edən insanlar bilir, Kasapet kəndinin azad olunmasında, Drımbunun azad olunmasında, Ağdərə şəhərin yaxınlığındakı ən böyük yüksəkliyi olan Globusun azad olunmasında və yeganə orada ən bizə çox müqavimət göstərilən yer, yer həmin məhz Globus deyilən yüksəkliyi idi ki, o yüksəklikdən Ağdərə şəhəri və onun ətrafı tam nəzarda saxlanılırdı və bizə yeganə ermənilərin müqavimət göstərdiyi yer oraydı. Və inşallah ki, indi növbəti söhbətimizdə də həmin ermənilərin ən, üzr istəyirəm, aşağı hərəkətləri, yəni insanlığa qarşı aşağılayıcı hərəkətlərinin şahidləri ki, olmuş o döyüşlərdə o haftada danışacaq. Vətən müharibələrin fərq etməz birinci, ikinci vətən müharibəsini müqayisə edəndə biz görürük ki, hətta ikinci vətən müharibəsində yəni ordumuz çox, yəni sayılara baxmayaraq çox güclənmişdir. Bütün müasir silahlarla silahlanmışdır və ordumuzun sayı həddindən artıq, yəni düşmənin belə deyim ki, bəlkə 5-10 qatına qədər yüksəlmişdir və vətən müharibəsində ordumuz həm öz belə deyim də fiziki gücü ilə, həm yəni başçımızın siyasi gücü ilə bunlar hamısı yəni zəncirlər bir-birinə bağlı olan məsələlərdir. Və biz düşmənimizə qalib gəldik və düşmən yəni həmişə də belə bizim millətin qabağında, yəni aciz olaraq qalacaq. Telekanalların çəkdiyi bir kadr da vardı. Ağdərə əməliyyatında çəkdiyi bir kadrlar var idi. Çox insanların yaddaşında qalıb yəqin. Orada hətta orada zəncilər var idi. Zəncilər də o döyüşdəki öldürülmüşdü. Biz tərəfdən, erməni tərəfindən döyüşən zəncilər öldürülmüşdü. O həmin kadrlar məhz Ağdərə ətrafında gedən döyüşlərdə çəkilmişdi. Və ermənilərin ilk böyük, ən ağır, yəni Azərbaycan ordusundan aldığı o zərbə ki var idi. Onlar düşünmürdülər ki, Azərbaycanda hələ ordu haqqında, ordu formasında formalaşmayan bir dəstələr ermənilərə qarşı, tək ermənilərə deyil, ermənilərin havadarları var idi, erməniləri hazırlayırdı, bütün döyüş sursatları ilə təmin edirdi və o ərazilərin müdafiəsini təşkil edirdi. Onlar gözləmirdilər ki, belə deyək, hələ tam ordu formasında düşməyən bir Azərbaycan ordusu, yeni yaranan bir Azərbaycan ordusu qısa bir vaxt ərzində belə uğurlu əməliyyat keçirdəcək və bayaq dediyim kimi Qarabağ ərazisinin yarısına bərabər olan Ağdərəni qısa vaxt ərzində azad edəcək və bizim indiki xəritədə də baxsaq, Sərsəng su anbarına qədər gedib çıxmağımız, Ağdərə şəhərini tamamilə ermənilərdən azad etməyimiz, ondan sonra düz Sərsəng su anbarını ermənilərin əlindən almağımız səbəb oldu ki, ermənilər artıq Qarabağ ərazisində yaşamağın mümkünsüz olduğunu görüb, hətta o vaxtın müdafiə naziri də etiraf elədi ki, ermənilər bizə müraciət edib istəyirdilər ki, biz Laçın dəhlizindən onların dinc çıxıb gedilməsi üçün şərait yaradaq. Çünki artıq Laçın dəhlizi bizim birbaşa atış zərbəmiz altında idi. Baxmayaraq ki, Laçın o vaxt işğal olunmuşdu. Ancaq artıq onların o dəhlizdən çıxıb gedilməsi üçün bizim rəhbərliyə müraciət etmişlər ki, icazə verin, biz öz ordumuzu çəkib buradan çıxardaq. Və məhz Azərbaycan könüllülərinin, qəlbində vətən sevgisi olan azərbaycanlı gənclərin qəhrəmanlığı sayəsində ermənilər başa düşdülər ki, bu formalaşmayan belə Azərbaycan ordusuna qalib gəlmək mümkün deyil. Ondan sonra hansı təxribata əl atdılar, hansı təxribatlar vasitəsində bizim torpaqlarımızı aldılar ki, o bütün xalqımıza məlumdur.